Salam hörmətli tamaşaçılar, saat 20:00 göstərir, Qəbələ televiziyasında xəbər vaxtıdır. İndi isə anonslara keçək. Pensiyalarla bağlı şad xəbər nə qədər artacağı açıqlandı. Bugün Qəbələdə daha bir şəhidin anım günü keçirilib. Qəbələ Gəncədən qələbə ilə döndü. Şəkidə sirkə turşusu içən 85 yaşlı kişi ölüb. İçində 5 qadın olan Porsche yaşlı hadisənin an-ban görüntüləri. 35 yaşlı kişi intihar etdi. Türkiyənin məşhur aktyoru, dünya şöhrətli aktrisa Angelina Jolie ilə eyni filmdə rol alacaq. İndi isə daha ətraflı. 2024-cü ilin yanvar ayından etibarən bütün əmək pensiyaları indeksiyasiya əsasında artırılacaq. Bu barədə millət vəkili iqtisadçı Vüqar Bayramov bildirib. Millət vəkili iqtisadçı Vüqar Bayramovun sözlərinə görə ilkin gözlənti ondan ibarətdir ki, pensiyalar təxminən 11% ətrafında indeksiyasiya olunaraq artımlar reallaşacaq. Çünki bu ilin geridə qalan aylarında orta aylıq əmək haqqı 11,3% artıb. Buna uyğun olaraq da artımlar baş verəcək. Əvvəlki illərdə pensiyası indeksiyasiya olunmayan 100 min vətəndaşımızın da 2024-cü ildə pensiyaları indeksiyasiya olunaraq artırılacaq. Aylıq 425 manat alan vətəndaşın pensiyası 50 manat artacaq. Vüqar Bayramov onu da bildirib ki, pensiya məbləğindən asılı olaraq bu rəqəm dəyişəcək. Daha çox pensiyalı olanlarda bu rəqəm daha yüksək olacaq. Çəkdiyi video ilə yaddaşlarda qalan Qəbələnin igid oğullarından biri Elvin Abdurrahmanovun şəhid olmasından 3 il ötür. Elvin Əbülfəzoğlu Abdurrahmanov oktyabrın 1-i Qəbələnin Əmirvan kəndində doğulub. Taliyə ilə gətirib ki, Elvin oktyabrın 2-si həyata əbədi gözlərini yumub. Elvin cismən aramızda olmasa da, onun göstərdiyi qəhrəmanlıq nümunələri, igidlik, cəsurluq bir çoxlarına örnək oldu. Elvin Abdurrahmanovun vətən sevgisi o qədər yüksək idi ki, o anasına son zəngində demişdir. Ana, mən vətənin oğluyam. O bilirdi ki, vətənin Elvin kimi qorxmaz, igid oğullarına ehtiyacı var. Xüsusi təyinatlı qüvvələrin geziri olan Elvin Abdurrahmanov sentyabr ayının 27-si başlanan vətən müharibəsində ön sıralarda döyüşürdü. Elvin Abdurrahmanov oktyabr ayının 2-si Füzuli istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olur. Elvin Abdurrahmanovun anım günü ilə əlaqədar müəllifi Pünhan Əfəndiyev olan Uğrunda Ölməyəcəyim Bayrağın Kölgəsinə Sığınma adlı kitabın təqdimat mərasimi keçirilib. Tədbirdə şəhidin ailə üzvləri atası Əbülfəz Abdurrahmanov, anası Elmira Abdurrahmanova, qardaşı Elçin Abdurrahmanov, yaxın qohumları, şəhid ailələri, qazilər, kənd sakinləri və s. şəxslər iştirak ediblər. Allah rəhmət etsin. Doğma komandamız Qəbələ Gəncədən qələbə ilə dönür. Oktyabrın 1-də Gəncə şəhər stadionunda Kəpəz ilə qarşılaşan Qəbələ 1-0 hesabı ilə qalib gəlib. Qəbələ növbəti oyununu keçirib, Qırmızı Qaralar misli Premier Liqasının 8-ci turunda Kəpəzlə qarşılaşıb. Turun son oyun günündəki maç Gəncədə baş tutub. Komandamız ötən görüşlə müqayisədə meydana bir dəyişikliklə çıxıb. Zədəli Gilad Abramovu start 11-liyində Zurab Oçigova əvəzləyib. Oyun qarşılıqlı hücumlarla başlayıb. Daha fəal olan Qırmızı Qaralar ilk dəqiqələrdən daha çox hücum edib. İlk yarıda Osama Xalayla, Bilel Auşeria, Emil Səfərovun yadda qalan zərbələri olsa da hesab açılmayıb. Omar Hani qapıya paralel ötürmələri qapamaq üçün bir neçə imkan qazansa da dəqiq zərbə vura bilməyib. Meydan sahiblərinin əksər hücumlarının qarşısını mərkəzdə alan futbolçularımız müdafiədə inamlı oynayıb. İkinci hissəyə meydan sahibləri daha fəal başlasa da rəqib hücumlarının qarşısını inamla alan Qəbələ daha təhlükəli həmlələr təşkil edib. Belə hücumların biri hesabın açılması ilə nəticələnib. Künc zərbəsindən sonra Bilel Auşeria uzaq dirəyin yaxınlığından qapını dəqiq nişan alıb. Bu qoldan sonra komandamız fərqi artırmaq imkanları qazansa da Osama Xalayla və Zurab Oçigovanın zərbələri dəqiq olmayıb. Bərabərlik qolu üçün daha çox hücuma aludə olan Gəncə təmsilçisinin cəhdlərinin önünü kəsən futbolçularımız sürətli əks həmlələr qurub. Emil Səfərovla
Eyüp alışan təhlükəli zərbələri hesabı dəyişdirmək üçün yetərli olmayıb. Rəqibin hücumlarına baxmayaraq üstünlüyünü sona dək qoruyan komandamız səfərdən 3 xalla ayrılıb, beləliklə Qəbələ Gəncə səfərində minimal 1-0 hesabı ilə qalib gəlib. Şəki şəhər sakini 1938-ci il təvəllüdlü Ələsgər Mustafayev sirkə turşusundan zəhərlənərək xəstəxanaya yerləşdirilib. Həkimlərin bütün səylərinə baxmayaraq, Ələsgər Mustafayev bir neçə saatdan sonra dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Yevlax rayonu ərazisində ağır avtomobil qəzası baş verib. Xanım sürücünün idarə etdiyi Porsche Cayenne markalı avtomobil aşıb. Hadisə nəticəsində sürücü və avtomobildə olan digər 4 qadın xəsarət alıblar. Türkiyənin Emmy mükafatlı məşhur aktyoru Haluk Bilginer və dünya şöhrətli aktrisa Angelina Jolie eyni filmdə baş rolları oynayacaqlar. Onlar tanınmış rejissor Pablo Larraín çəkdiyi Maria filmində oynayacaqlar. Film Yunan əsilli Amerikalı opera müğənnisi Maria Callas'ın həyatından bəhs edir. Belə ki, ekran işində Angelina Maria'nı, Haluk isə Yunanistanlı iş adamı, milyarder Aristotel Onassis'i canlandıracaq. Filmdə Maria'nın 1970-ci illərdə Paris'dəki həyatından söz açılır. Aristotel Onassis öldürülən ABŞ prezidenti John Kennedy'nin həyat yoldaşı Jacqueline Kennedy ilə evlənmək üçün Maria Callas'dan ayrılır. Bu xəyanətdən sonra Callas İtaliyaya, sonra isə Fransaya köçür. Aristotel Onassis 1975-ci ilin martında 69 yaşında tənəffüs çatışmazlığından, Maria Callas isə 1977-ci ildə 52 yaşında ürək tutmadan vəfat edib. Sabaha olan hava proqnozunu diqqətinizə çatdıraq. Oktyabrın içində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, axşama doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq, şimal-qərb küləyi axşama doğru ara bir güclənəcək. Azərbaycan rayonlarında isə bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə lisan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 15-18 dərəcə isti, gündüz 21-26 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə isti, gündüz 8-13 dərəcə isti olacaq. Əziz tamaşaçılar, beləliklə də Qəbələ xəbərin saat 20:00 olan əsas xəbərlər buraxılışını sizə mən Ömər Məhəmmədov təqdim etdi. Sosial şəbəkələrdən və YouTube kanalımızdan bizi izləməyə abunə olmağı unutmayın. Sağ olun.